TGM Studio. Dostum var idi mənim qabaqlar, xətrini çox istəyərdi uşaqlar. Həqiqətən hörməti vardı dostun, yaxşı sözü, söhbəti vardı dostun. Pis deyildi atasının imkanları, xoş keçirdi həyatda dövranları. Bahalı maşın, kef damaq, marihuana həm araq. Dostu aldı cənginə, yaman saldı cənginə. Qısa zaman kəsiyində, evin son qəpiyində. Verdi narkotik aldı, damara da iğnə saldı. Düşdü kakos rənginə, ağ ölümün zənginə. Sağalmaq üçün apardılar hər yerə, malicəyə də qoyuldu dispanserə. Yaşayanlar yaxşı bilər bu dərdi, bilsin eşitməyənlər nədir fərqi. Məzuniyyət vardı, pensiya yoxdu, can qutarmaq üçün sanksiya yoxdu. Tərgitsə də bir qədər müvəqqəti, götürmədi olanlardan ibrəti. Soxdu damar amaldan, saldı hər şeyi haldan. Evdə nə vardı satdı, mal aldı vurdu yatdı. Tapmayanda pul para, bilmədi getsin hara. Can ağrıyır düzəlmir, bariqanisiyə vermir. Çatan yoxdu dadına, birdən düşdü yadına. Bacısı gil evdə yoxdu, onların pulu çoxdu. Bilsə də çox böyük eləyir qəbahət, əlacı yoxdur, etməlidir cinayət. Məcbur olub axır bunu da bacardı, yardı bacısının evində apardı. Hamı şübhələndi ondan, qaçdı getdi rayondan. Çəkildi bir kənara, pullar axdı damara. Yazıq bacı eyləsə də qiyamət, geznə ərzə yazdı, etdi şikayət. Polis onun alıb məlumatını, keçirdi bir anda əməliyyatını. Tutub gətirdilər cinayətkarı, necə talayıb rus pulunu, dolları. Boynuna aldı, ehtiraf eylədi, cəzam nədir verin mənə söylədi. Xərcləmişəm pulları əyləncəyə, tutun əps eyləyin gedim Gəncəyə. Əlbəttə qanunla həbs realdır, əməl də var artıq sorğu sualdır. Həbs eləyib sanksiyasını aldılar, yola da istədiyi kimi tez saldılar. Sonda oldu məhkəmə istintaqı, prokuror ittiham etdi dustağı. Dedi ki, ağır cinayət törətmisən, bacıvın evin soyub talan etmisən. Çəkirsən mi xəcalət əməlindən, bunu eşitmək istəyirəm dilindən. Zərər çəkən 50 min ziyandadır, neyləmisən pulları hayandadır. Oğurluq etdiyin üçün əlbət yəni, istintaq təqsirli bilibdir səni. Təqsirkar bildirdi nə var yazmışam, boynumu almışam, yolumu azmışam. Öz özümə eyləmişəm nə varsa, üstəntiqə söyləmişəm nə varsa. Peşmanam nə olsun axı nə edim mən, cəzam nədir verin çıxım gedim mən. Barəsində yazılanlar deyildi, zərər çəkən şəxsə də söz verildi. Yezinə özün qoyub yezid görkəmə, şikayətçiyəm dedi ay məhkəmə. Mənlə şərik pul qazanıbdı qaynım, o pulları qazanınca çıxmış canım. Məni qaynım müflis edib qısası, xayiş edirəm ağır olsun cəzası. Prokuror təqsirkara göz ağartdı, hakim durub ayağa hökum çıxartdı. Elədiyim bir də deyib aşkara, 7 il iş verdi bu təqsirkara. Yekunlaşdı məhkəmə çatdı sona, gəldi çıxdı axır dostumuz zona. Baxmayaraq ki düşdü dörd divara, orada damal tapdı soxdu damara. Qoydu özün türmədə elə zorda, spit xəstəliyinə tutuldu orada. Sağalmadı heç cür əmələ gəlmədi, sonra oldu vərəm yaşaya bilmədi. Cavanlığın yaşadı bu qalma qalda, öldü getdi türmədə qospitalda. Öldü getdi türmədə qospitalda. Bunu deməkdə niyyətim düz yoladır dəvətim. Hər kəsə ibrət olsun, düşmənə qismət olsun. Yaşa sağlam cavanlıq, rədd olsun narkomanlıq. Yaşa sağlam cavanlıq.